Ay Elmira xan, mən pul məhv verəcəksən. Bax demə. İstəyirəm eşitməyəm. Niyə? Ona görə ki, təəssürüm ki, mən barar varsam. Hələ 2019-cu ildə Bakıda Bulaq 2 MTK bir mənzili 2-3 nəfərə sataraq vətəndaşlara küllü miqdarda zərər vurmuşdu. Şirkətin sahibi isə Elmira Şirinova idi. Ona küllü miqdarda pul verib ev alan şəxslər nə mənzillərini, nə də ki, pullarını geri ala bilirdilər. O evində tək yaşayırdı. Qohumları onun işlərindən, şikayətçilərin çəkib YouTube-a yerləşdiyi videolardan xəbər tutublar. Ortaqımız yoxdur. Yox, heç kəs ortaqım yoxdur, mən özüm təkəm. Hər işi də özüm görürəm. Bəs bu qədər səhvinə narazısalam. İndi səhv eləmişəm, hə, hamını səhv eləmişəm. Eləmişəm səhvimi də düzəldəcəm. Mən şəhərdən qaçmıram, nə məsuliyyətdən qaçmıram, nə evdən qaçmıram. Əli Əşirin qaçıb. Türətdiyi əməli nitraf edən sözgədən şirkətin mərhum sahibkarı Elmira Şirinova cinayət məcəlləsinin 178.3.2, 308.2, 313-cü maddələri ilə təqsirli bilinib, işə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb. Lakin təqsirləndirilən şəxs qəfil vəfat etdiyi üçün ona cəza təyin edilməyib. Əvəzində isə hazırda zərər çəkmiş vətəndaşların mülki iddialarının təmin edilməsi üçün Elmira Şirinovanın və ailə üzvlərinin əmlaklarına mənzilə Nə torpaq sahələrinə, avtomobillərinə xüsusi müsadirə olunması haqqında qərar verilib. Vəziyyət o həddə çatıb ki, qayınananın səhfini kürəkənə ödətdirirlər. Ən maraqlısı da odur ki, kürəkən Hamlet Hüseynov qayınanasının törətdiyi əməldən ancaq televiziyalar vasitəsilə xəbər tutub. Hamlet Hüseynov deyir ki, obyekt və avtomobillə rayanaşı 2003-2004-cü illərdə şəxsi vəsaiti hesabına aldığı evi əlindən alırlar. Baxmayaraq ki, evin Hamlet Hüseynova məxsus olduğunu təsdiqləyən çıxarış da var, amma Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Zeynal Ağayevin sədrliyi ilə keçirilən məhkəmənin qərarı ilə Elmira Şirinovanın kürəkəni Hamlet Hüseynova məxsus və nəvəsi Ağə Hüseynliyə məxsus əmlaklar xüsusi müsadirə edilib. Bundan başqa ali məhkəmə də eyni qərarın qüvvədə saxlanılması ilə bağlı qərar qəbul edib. İndi Hüseynovlar ailəsi nə edəcəklərini bilmirlər. Mal mülk toxunulmazdır. Əm mal mülk toxunulmazdır. Mən dövlətə inanıb çıxarış almışamsa. Bu malımın mülküm mənim qaynana necə deyirlər? Mən kürəşənin qaynayana nə adət var. Bü günəcən onu mən izah edən yoxdur. Kimə də sual verirəm, heç bir sualıma cavab verən yoxdur. Bulaq 2 MTK-nın mərhum direktoru Elmira Şirinovanın qızı İrada Eldarova da deyir ki, onu da körpə nəvəsi və gəlini ilə birlikdə çölə atdılar. İrada Eldarovanın sözlərinə görə anasının səfərlərinə görə 5 ildir ki zülm çəkillər. Döymədikləri qapı, müraciət etmədikləri qurum qalmayıb. Nə dinləyən var, nə də yaxına buraxan. Bizim ərimizdə olan çıxarışlı evlərimiz, mal-mülklərimiz əlimizdən alırlar haqsız onlara onlar o, o sənədlərimiz də hamısı bizim mənim yoldaşımın adınadır. Öz halı zəhməti ilə aldığı bütün evlər bizim əlimizdən çıxarılır. Nəyə görə? Mən bunu bilmək istəyirəm. Hər yerə də müraciət eləmişik. Bizə cavab verən yoxdur. Baxırlar bizim şikayətimizə baxırlar, deyirlər ki, siz üç stansiyada uduzmusunuz, gedin oturun, gözləyin. Nəyi gözləyəyəm, necə gözləyəyəm, mən bunu bilmirəm. İlin günü bu vaxtında yeni il gəlir. Bu nə haxta bizə yaşadığımız evdən, onsuz da o bir evlərdən zor gücünə gəlib çıxartdılar bizi. Axırıncı ah, bu evdə biz qalmışıq, bax belə. İndi 10 gün ərzində bizə bildiriş gəlib ki bu evi təkərlənməlisiz. Müsahibimiz onu da əlavə etdi ki onun qızını da evindən çıxarıblar. Hazırda o da iki körpəsi ilə birlikdə kirayədə yaşayır. Biz anamızın varisi deyilik, zamin deyilik, kəfil deyilik. Bu mümkün olan şeyi mümkünsüz edən kimlərdir? Bir araşdırılsın. Çox xahiş edirəm, bizim səsimizə səs verirsən. Bizim haqqlarımız tapdalanıb, hüquqlarımız tapdalanıb. Bizim yalnız bir yolumuz var ki, canımızı qəsd eləyə. Axırıncı evimizi də bizim əlimizdən alırlarsa, deməli bizi diri-diri basdırırlar. Belə çıxır ki, biz də özümüzə qəsd eləməliyik, ona da nail olalar Allah qoysın. Bulaq KMTK-nın işi ilə tanış olanda şikayətçilərin danışıqlarında bir məqam diqqətimizdən yayınmadı. Elmira Şirinovanın tikdirdiyi binalardan bir neçə mənzil hansısa səbəbdən dövlət qurumuna verilib və elə çaşqınlıq da bundan sonra yaranıb. Bütün hallarda heç kəsin vətəndaşları aldatmağa ixtiyarı yoxdur. Amma, amma maraqlıdır. Kimsə cinayət əməli, dələduzluq törədəcək və vəfat edəcək. Bədənlik isə yaxınları ödəyəcək. Ümumiyyətlə nə dərəcədə düzgündür ki, heç bir günahı olmayan şəxsin rəsmi sənədlərlə adına olan evi əlindən alınsın. Bu hansı qanunda var? Hüquqşünas Şamil Paşayev bildirdi ki, bu hüququ baxımından da doğru deyil cinayət qanunvericiliyində nəzərdə tutulmuş xüsusi müsadirə yalnız şəxsin özünün cinayət yolu ilə əldə etdiyi və ya hətta şəxsin özünə məxsus olan əmlaklarla bağlı ıı, verilə bilər. Digər şəxslərin adına olan əmlaklarla bağlı o halda verilə bilər ki, sübut olunsun ki, bu əmlak ə, həqiqətən də cinayət yolu ilə əldə olunubdur. Ə, ancaq şəxsin özünün öz vəsaiti hesabına əldə etdiyi əmlaka şəxs hər hansı bir qohumunun, nənəsinin, babasının atasının yaxın qohumundan uzaq qohumunun, qohumunun cinayət yolu ilə əldə etdiyi və yoxsa da o, onun hər hansı bir cinayət törətdiyinə görə qohumunun əmlaçına həbs qoyula bilməz və bununla bağlı da yəni qeyd etdiyim biz xüsusiyyətlə də bağlı şəxs əlva kassasiya məhkəməsinə əlva kassasiya qaydasında ali məhkəmənin plenumunda müraciətləndirilməsi mümkündür. Məsələ ilə bağlı baş prokurorluqla əlaqə saxladıq, sizə cavab veriləcək deyib sorğumuzu cavabsız qoydular. Bakı Ali Məhkəməsindən isə bildirdilər ki, məsələ ilə bağlı qanuni qüvvəyə minmiş məhkəmə qərarı mövcuddur. Tərəflərin məlumatı da var. Ona görə də qanuni qüvvəsinə almış qərar sonradan şərh edilə bilməz. Ailənin evdən çıxarılması ilə bağlı tapşırığı Nərmanov rayon icra hakimiyyəti icra etdiyinə görə sözgedən qurumla da əlaqə saxladıq. Qrumun nümayəndəsi Emil Zenalov bildirdi ki, onlar sadəcə icraçılardır. Stat, siz Ədliyyə Nazirliyi ilə əlaqə saxlayın. Onlar sizin bütün suallarınızı cavablandıracaq. Statın sonu. Təəssüf ki, Ədliyyə Nazirliyindən də göndərdiyimiz sorğuya cavab verilmədi. Belə çıxır ki, qışın oğlan çağında körpəsi ilə birlikdə çölə atılan ailəyə hansısa qrum sahib çıxmayacaq. Amma bir sualımız açıq qaldı. Qaynananın törətdiyi dələduzluğa görə körəkənin Rəsmə adını olan evindən uzaqlaşdırılması hansı qanuna əsaslanır? Ayten Sakitqızı Həzrət Bayramlı APA TV